Baku TV Rəqəmsal Media Məktəbi dinləyici qəbul elan edir. Anketi doldur, şifahi müsabiqədə iştirak et, seçil və Baku TV Rəqəmsal Media Məktəbinin dinləyicisi ol. Kursu uğurla bitir, sertifikat al. Artıq nəzəri və praktik təcrübəsi olan jurnalist kimi öz kariyeranı qur. Bugün Baku TV Rəqəmsal Media Məktəbində iştirak edəcək namizədlər üçün birinci seçim mərhələsi başlayır. Ümumilikdə iki mərhələdən ibarət olacaq seçimdə yekunda 10 nəfər gənc Baku TV-də təcrübə keçmək imkanı əldə edəcək. To mention about the Ukrainian-Russian war, because no one mentioned about it. Hərbi jurnalistikada biraz təcrübəm olub. Azərbaycanın belə deyə daxili və xarici siyasəti xüsusilə mənim maraq dairəmdədir. Hətta verişlərə çıxanda belə orada da qeyd etmişdim ki, xəbər aparıcısı olmaq istəyirəm. Bu mənim ən böyük arzumdur. Məncə əla keçdi. Yəni hər bir yeniyetmə üçün super bir təcrübə idi və burdan qazandığım təcrübələr böyük bir ehtimalla, yəni ömür boyu unutmayacağam bunları mən. Ümidvaram ki, seçiləcəyəm. Yəni bu özgüvən mənə onu xəbər verir. Həmçində Tural müəllimin mimikalarından da tutdum ki, seçiləcəyəm. Baku TV kimi bir kanalda dərs keçmək, daha sonra isə fəaliyyət göstərmək məncə çox maraqlı olacaq. Ödənişsiz olaraq biz gənclərimizi media qurumlarında işə hazırlayırıq. Bu gənclərə biz nə verəcəyik? Bu gənclər ilk növbədə müxtəlif yazı texnikalarını öyrənəcəklər. Televiziya reportyoruna lazım olan bütün bilgiləri əldə edə biləcəklər. Audio montaj, video montajı öyrənəcəklər. Diksiya dərsləri olacaq. Media qanunvericiliyini öyrənəcəklər. Bununla bağlı müxtəlif sahələrdə bizim Baku TV-də çalışan peşəkar əməkdaşların master klaslarında olacaqlar, ustad dərslərində olacaqlar. Baku TV Rəqəmsal Media Məktəbinin fəaliyyətə başlamasında məqsəd biz bu sahədə istedadlı gəncləri aşkara çıxarmaq və bugün Azərbaycanın informasiya müharibəsində, dünya maştabında yeni mediada peşəkar kadrları yetişdirməkdən ibarətdir. Və mən deyərdim ki, biz hal-hazırda və ötən müsabiqəmizdə də keçirilən o danışıqlarda, diyaloqda bir çox gəncləri aşkar elədik. Hansıların ki istedadı var, həvəsi var. Televiziyadan danışanda mən onların gözündə işıq gördüm. Bir sevgi gördüm. Məhz bu sahəyə də sevgisi ilə bağlı olan insanlar gəlib işləyə bilər. 150 nəfərin iştirak etdiyi və 2 gün davam edən seçim turu Winter Park Hotel Bakunun məkan dəstəyi ilə təşkil olundu. Seçiləcək şəxslərə uğurlar arzu edirik. Seçilməyənlər isə məyus olmasınlar. Növbəti 2 aylıq Baku TV Rəqəmsal Media Məktəbində onların müraciəti yenidən nəzərə alınacaq.